Bu ilin yanvar-avqust aylarında Azərbaycan iqtisadiyatında muzla çalışan işçilərin orta illik nominal əmək haqqı ötən ilin eyni dövrünə nisbətən 14,3% artaraq 829 manat təşkil edib. Qəzər xəbər xəbər verir ki, bu barədə Dövlət Statistika Komitəsi məlumat yayıb. Məlumatə görə, hesabat dövründə neft-qaz sektorunda orta maaş 3486 manat, qeyri neft-qaz sektorunda isə 778 manat olub. Dövlət müəssisələrində çalışanlar Orta hesabla 780 manat, özəl müəssisələrdə çalışanlar isə 885 manat maaş alıb. Mədən çıxarma sənayesində, maliyyə və sığorta fəaliyyəti, peşə, elmi və texniki fəaliyyət eləcə də informasiya və rabitə sahələrində orta aylıq nominal əmək haqqı ölkə üzrə orta göstəricidən yüksək olub.